Sadece heç nə unudulmur da. Yəni hər şey yadımdadır, nələr baş verir. Mənə qarşı nələr baş verir, mənim ailəmə qarşı nələr baş verir. Mehman Hüseynova yenidən cinayət işinin açılması hakimiyyət daxili çəkişmələrin mərkəzində duran qruplardan birinin işidir. Bunu Cümhuriyyət TV-yə açıqlamasında politoloq Qalih Əliyev deyib. O qeyd edib ki, bloggerin həbsi həm ölkə daxili ictimai vəziyyətə, həm də Azərbaycanın beynəlxalq imicinə zərbədir. Bilirsiniz ki, Mehman Hüseynov bir uğuru blogger kimi xeyli çəkilişləri olmuşdu ki, Azərbaycan ictimaiyyəti tərəfindən, Azərbaycanla maraqlanan prodüserlər tərəfindən izlənilmiş və bir sınav nöqtəsi kimi onun çəkdiyi video filmlərə, video çatlarına, video reportajlara önəm verilmişdi. Amma bugün bilirsiniz ki, dayanmadan gelişenen sosyal medya, virtual alem eledir ki, artık Mehman Hüseynov'un adamdan çıktıktan sonra yeni nesek kargeler yaratacağı o kadar da inandırıcı görünmürdü. Sadece Mehman Hüseynov'un uğurlu bir blogger kimi ve uzun müddet hapse yatan bir genç feal kimi, onun yeniden hapsi Azərbaycanda söz və mətbuat azadlığının boğulduğunu hesab bir ciddi faktor kimi yenə də beynəlxalq hesabatlarda prezidenti Azərbaycanda söz və mətbuat azadlığının boğulduğunu göstərəcək bir faktor kimi nəzərə alınacaqdır. Mən hesab edirəm ki, bu gəncin həbsi Sovyet hakimiyyətin maraqlarına ciddi nəinki onun azadlığında olur yenidən bu tip çəkilişlər aparması hakimiyyəti narahat edə bilər. Mehman Hüseynova yenidən cinayət işinin açılmasının istənilən halda yol verilməz olduğunu deyən politoloq bir daha vurğulayıb ki, bu hakimiyyət daxili qüvvələrin bir-birinə badalağıdır. Daha doğrusu siyasi hakimiyyətə bir badalağıdır. Çünki, yenə deyirəm, Mehman Hüseynov intellektual, talantlı, savadlı bir gənc blogger olmana yanaşır. Onun ölkədə qeyri-adi situasiya yaradacaq çəkilişlər edəcəyini mən zənn etmirəm. Ona görə ki, indi sosial media, virtual alim o qədər inkişaf edir ki, əvvəlkilər qədər insanlar qapalı yerlərdən informasiya əldə etmək, onun yayımını və paylaşımını təşkil etmək baxımından o qədər də məhdud imkanları deyil. Ona görə bu həbs sırf hakimiyyət daxili və hakimiyyətin imicini körləməyə hesablanmış bir hadisədir. Amma eyni zamanda bir söz fədaisinin, gənc ictimai fəalın insan vətəndaş hüquqlarının boğulmasıdır ki, bu da haqlı olan Azərbaycanda insanların, xüsusən siyasət və mətbuatla məşğul olan insanların, Azərbaycanda söz və mətbuat azadlığının tərəfdarı olan çevrələrin ciddi və haqlı narazılığına səbəb olur. Heç bir halda bu gəncin həbsinin uzadılmasına haqq qazandırıla bilməz və hesab edirəm ki, onun azadlığa çıxması bir gəncin hüquqlarına qoşmasına yanaşır, həm də ölkənin getdikcə körlənən reputasiyasının qarşısına almağa xidmət edə bilər. Qeyd edək ki, Mehman Hüseynov polis barəsində böhtan xarakterli məlumat yaymaqda ittiham edilərək 2 il müddətinə azadlıqdan məhrum edilib. O həbsdə olarkən bu günlərdə penitensiyar xidmətin əməkdaşını döyməkdə ittiham olaraq barəsində yeni cinayət işi açılıb. Bu səbəbdən də bloggerin acılıq aksiyası keçirdiyi bildirilir. Mən güclüyəm. Başqa, yəni dedim də heç nə unudum.